Dünyanın diqqəti yenidən ölkəmizdə. Dosta güvənc, düşmənə göz dağı olan Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimlərə start verilib. Bu barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəyim. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Növbəti xəbər buraxılışı ilə studiyada Səbinə Qafarovadır. Başlayaq anonslardan. Prezident İlham Əliyev Sumqayıta səfər etdi. Bir sıra obyektlərin açılışı oldu. 3+3 formatında birinci nazirlər görüşü baş tutacaq. Xarici İşlər Naziri Ceyhun Bayramov Tehrana səfər etdi. İrandakı bütün ayətullahları yer üzündən siləcək. İsrailin İqtisadiyyat Naziri Molla rejimini müharibə ilə hədələdi. İndi isə daha ətraflı təqdim edirik. Prezident İlham Əliyev Sumqayıtda olub. Dövlət başçısı əvvəlcə Sumqayıt Kimya Sənayesi Parkında Çinar Servis İstehsal Komersiya firmasının texniki qazların istehsalı müəssisəsinin təməlini qoyub. Novus Plastika Məhdud Məsuliyyətli Cəmiyyətinin Polimer Qatqıları İstehsalı müəssisəsinin Universal Qablaşdırma Sənayesi Qapalı Səhmdar Cəmiyyətinin Qablaşdırma Məhsulları İstehsalı müəssisəsinin Azərbaycan Vanhong Keramics Co. Məhdud Məsuliyyətli Cəmiyyətinin Keramik Plitələr İstehsalı müəssisəsinin açılışında iştirak edib. Kartaş Kimya Məhdud Məsuliyyətli Cəmiyyətinin müxtəlif tikinti kimyəvilərinin istehsalı müəssisəsinin təməlini qoyub. Sonra dövlət başçısı Ulu Öndər Eydər Əliyevin Sumqayıt şəhərinin mərkəzində ucaldılan abidəsini ziyarət edib. Yenidən qurulan Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionunda yaradılan şəraitlə tanış olub. İki saylı Sumqayıt şəhər xəstəxanasının yeni binasının açılışında iştirak edib. Azərbaycan ordusu olan yerdə Türkiyə ordusu var, Türkiyə ordusu olan yerdə isə Azərbaycan ordusu var. Bəli, dosta güvənc yeri düşmənə göz dağı olan iki qardaş ölkənin növbəti birgə hərbi təlimləri başlayıb. Bir neçə gün idi ki, məşqləri keçirilən taktiki təlimlərdə bütün qoşun növləri qarşılıqlı fəaliyyət göstərərək qoyulan tapşırıqları icra edirlər. Azərbaycan ordusunun və Türkiyə Silahlı Qüvvələrinin hərbi qulluqçularının iştirakı ilə Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimi başlayıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, Bakı, Naxçıvan Muxtar Respublikası və azad olunmuş ərazilər də daxil olmaqla ölkəmizin müxtəlif istiqamətlərində keçirilən birgə taktiki təlimə hər iki ölkənin müxtəlif qoşun növündən ümumilikdə 3000 ədək şəxsi heyət, 130 ədəd zirehli texnika, 100 ədək artilleriya vasitəsi, 20-dən artıq aviasiya və uçuş vasitələri eləcə də mühəndis texnikası və kiçik botlar cəlb olunub. Təlimdə müasir döyüş üsullarından istifadə etməklə artilleriya, aviasiya və digər qoşun növlərinin hərbi əməliyyatlarda tətbiqi, onların qarşılıqlı əlaqədə fəaliyyətinin təşkili, çaylar üzərindən keçid açmaq məqsədi ilə ponton körpülərinin salınması və şərti düşmənin dərinliyinə desant endirilməsi üzrə müxtəlif tapşırıqlar icra edilir. Mustafa Kemal Atatürk 2023 birgə taktiki təlimində əsas diqqət qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarə etmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artırılmasına yönəldilib. Bugün Tehranda 3+3 formatında görüş keçiriləcək. İclasda Azərbaycan, Türkiyə, Rusiya, İran, Ermənistan və Gürcüstan xarici işlər nazirlərinin iştirakı gözlənilsə də, rəsmi Tbilisi bundan imtina edib. Gürcüstan oktyabrın 23-də Tehranda 3+3 regional format çərçivəsində Azərbaycan, Ermənistan, Gürcüstan, İran, Rusiya, Türkiye arasında keçiriləcək görüşdə iştirak eləməyəcək. Bu barədə Gürcüstan Xarici İşlər Nazirliyi məlumat yayıb. Nazirlik xatırladıb ki, Gürcüstan heç vaxt bu formatda görüşlərdə iştirak eləməyib. Qeyd eləyək ki, ilk dəfə 3+3 formatında görüş ötən il Gürcüstanın iştirakı olmadan Moskvada baş tutub.
İyulun 23-də İranın paytaxtı Tehranda Xarici İşlər Nazirlərinin iştirakı ilə keçiriləcək görüşdə isə siyasi, iqtisadi, təhlükəsizlik, nəqliyyat, enerji sahələrində regional əməkdaşlıq məsələləri müzakirə ediləcək. Yer gəlmişkən Xarici İşlər Naziri Ceyhun Bayramov 3+3 formatında birinci nazirlər görüşündə iştirak etmək məqsədi ilə artıq İrana işgüzar səfərə yola düşüb. Bu barədə Xarici İşlər Nazirliyindən məlumat verilib. Səfər çərçivəsində Nazir Ceyhun Bayramovun tədbirdə çıxışı, eləcə də iki tərəfli görüşlərinin keçirilməsi nəzərdə tutulub. Davam edirik. 44 günlük zəfər yolumuzun hər gününü böyük fəxarət hissi ilə təqdim etməyə, yaddaşımızı təzələməyə davam edirik. 2020-ci ilin 23 oktyabrında Vətən müharibəsinin 27-ci günündə nələr yaşanıb, birlikdə izləyək. ...2020-ci il, oktyabrın 23-ü. Qiyamətə saxlamadığımız, qisas uğrunda çıxdığımız şərəfli yolumuzun 27-ci günü. Bütün cəbhə boyu döyüşlər davam edir. Düşmən müdafiə mövqelərimizi atıcı silahlar, minatanlar və toplardan atəşə tutur. Ordumuz cəbhənin Füzuli, Cəbrayıl və Qubadlı istiqamətlərində düşmənə ciddi zərbələr vurur. Ermənistan ordusunun bir neçə dayaq məntəqəsi dağıdılır, vacib ərazi və yüksəkliklər azad edilir, əsas ehtiyatlarına, hərbi infrastrukturuna ciddi zərbə vurulur. Döyüş texnikasını, silah-sursat, ərzaq və hərbi ehtiyac çatışmazlığı yaşayan düşmən mülki insanları məcburi şəkildə döyüşə cəlb edir. Tavuş və Qarakilsədən cəbhəyə gətirilən şəxsi heyət fərarilik edərək mövqeləri tərk edir. Heç bir vəclə öz hərbçilərini döyüş meydanında saxlaya bilməyən Ermənistan rəhbərliyi müxtəlif terror təşkilatlarının üzvlərini, o cümlədən xarici ölkə vətəndaşlarını münaqişə bölgəsinə cəlb edir. Onları muzlu döyüşü qismində işğal olunan ərazilərimizə gətirərək ölkəmizə qarşı istifadə edir. Hərbi əməliyyatlar zamanı zərərsizləşdirilən erməni döyüşçülər arasında çoxlu sayda Suriya, Livan, Amerika Birləşmiş Ştatları, Kanada, Yunanıstan və Fransadan gələn muzlular müəyyən edilir. Döyüş meydanında məğlub olması ilə barışa bilməyən düşmən növbəti hilə maşınını işə salır. Bir tərəfdən güya ordumuzun Ağdərə, Xocavənd, Xocalı və Qırmızı Bazar yaşayış məntəqələrini atəşə tutması, xüsusi təyinatlarımızın böyük bir bölməsinin məhv edilməsi, pilotsuz uçuş aparatımızın vurularaq Ermənistan ərazisində düşməsi barədə yalan məlumatlar yayır. Digər tərəfdən də Tərtər, Ağdam və Ağcabədi rayonlarını intensiv atəşə tutur. Düşmənin mülki əhalinin yaşadığı əraziləri hədəf alması nəticəsində savaş başlayan gündən ümumilikdə 63 nəfər həlak olub, 298 nəfər xəsarət alıb, 2156 ev, 90 çox mənzilli yaşayış binası və 398 mülki obyekt yararsız vəziyyətə düşüb. Humanitar atəşkəs rejiminə əməl edən qoşunlarımız isə bütün cəbhə boyu əməliyyat üstünlüyünü saxlayır. Gün ərzində Ermənistan Silahlı Qüvvələrinin 3 pilotsuz uçuş aparatı müdafiə bölmələrimiz tərəfindən aşkarlanaraq məhv edilir. Digər 2 PUA isə xüsusi texniki vasitələrlə yerə indirilir. Ardınca düşmənin yerdəyişmə etməyə hazırlaşan canlı qüvvəsi, vəzirəli texnikası, artilleriya bölmələri, komanda məntəqələri sıradan çıxarılır. Prezident İlham Əliyevdən ard-arda növbəti qələbə tweetləri gəlir. Müzəffər Azərbaycan ordusu, Xocavəndin Dolanlar, Bünyadlı, Cəbrayılın Dağtumaz, Nüsüz, Xələfli, Minbaşılı, Veysəlli, Zəngilanın Vənədli və Mirzəsənli, Qubadlının Zilanlı, Kürdmahrızlı, Muğanlı və Alaqurşaq kəndlərini işğaldan azad edib. Eşq olsun Azərbaycan ordusuna, Qarabağ Azərbaycandır. Döyüşlər artıq 27 gündür davam edir. Azərbaycan həm döyüş meydanında, həm də informasiya cəbhəsində düşmənin miflərini darmadağın edir, həqiqətin bərqərar olmasını təmin edir. Azərbaycan dünya mediasının diqqət mərkəzində olan əsas ölkələrdəndir.
Hər gün Qarabağda aparılan hərbi əməliyyatlarla bağlı müxtəlif ölkələrin kütləvi informasiya vasitələrinə məlumatlar verilir. Eyni zamanda bir sıra ekspertlər, sosial şəbəkə fəalları bu platforma üzərindən müxtəlif informasiyalar təqdim edirlər. Psixoloji təsir üsullarından istifadə etməklə əhali arasında ruh düşkünlüyü yaratmağa cəhd göstərən düşmənin bütün təxribatlarının qarşısı alınır. İşğalçı Ermənistan və ordusu ilə bağlı illərdir yaradılan miflər, saxta məlumatlar darmadağın edilir. İnternet üzərindən yayımlanmasına baxmayaraq, kifayət qədər izləyicisi olan Baku TV-də savaşın ilk günündən başlayaraq informasiya müharibəsinin önündə durur. Televiziya əməkdaşları cəbhənin ən qaynar nöqtələrində baş verən ən dəqiq məlumatlarla ictimaiyyəti məlumatlandırır. Həmçinin Azərbaycanın haqq işinin, erməni vəhşiliyinin dünya ictimaiyyətinə çatdırılmasında fəal iştirak edirlər. Dünyanın aparıcı televiziya kanalları və media qurumları məhz Baku TV-nin süjetlərindən xəbərlərindən istifadə edir. Davam edirik. İsrail-Həmas müharibəsi hər an böyük güclərin də iştirakı ilə qlobal toqquşmalara gətirib çıxara bilər. Bildiyiniz kimi, müharibənin ilk günlərindən Livan və Suriyadan da raket ateşinə məruz qalan İsrailə dünyanın əsas ölkələrindən dəstək nümayiş etdirilir. Netanyahunun Nizbullahla bağlı Livana xəbərdarlıq etməsinin ardınca bu dəfə İsrailin İqtisadiyyat Naziri daha sərt mövqe sərgiləyib. Nir Barkat İrandakı bütün əyatullahları yer üzündən siləcəklərini deyərək rəsmi Tehranı müharibə ilə hədələyib. Rəsmi Təl-Əviv Tehranı müharibə ilə hədələyib. Bu barədə oktyabrın 23-də İsrailin İqtisadiyyat Naziri Nir Barkat The Mail nəşrinə verdiyi müsahibəsində deyib. O bildirib ki, İranın dəstəklədiyi Hizbullah terror qruplaşması Həmasa dəstək məqsədi ilə münaqişəyə qoşularsa sonu yaxşı olmayacaq. Bunun cavabında İsrail İrana qarşı da hərbi əməliyyatlara başlayacaq. Livandakı terror təşkilatı Hizbullah İsrailə hücum edərsə, İrandakı bütün ayətullahları yer üzündən siləcəyik və Tehranda ilanın başını əzəcəyik, deyə Nir Barkat öz müsahibəsində bildirib. Nazir həmçinin İranı düşmən adlandırıb və əlavə edib ki, bu ölkə münaqişəni qızışdırmaqda, tərəflər arasında gərginliyin saxlanılmasında maraqlıdır. Bənzər açıqlama ilə İsrailin Xarici İşlər Naziri Eli Cohen də çıxış edib və bildirib ki, Tehran radikal Həmas hərəkatından və Hizbullah qruplaşmasından istifadə edərək İsraili məhv etməyə, yaxın şərqi özündən asılı vəziyyətə salmağa çalışır. İsrail-Həmas müharibəsi dünya liderlərinin əsas müzakirə mövzusuna çevrilib. Dünyanın qabaqcıl ölkələrinin dövlət və hökumət rəhbərlərinin telefon danışığı zamanı münaqişənin daha da böyüməsinin qarşısını almaq, davamlı sülhün əldə edilməsi üçün diplomatik səylərin davam etdirilməsi razılaşdırılıb. Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden, Böyük Britaniyanın başnaziri Rishi Sunak, İtaliyanın başnaziri Giorgia Meloni, Kanadanın başnaziri Justin Trudeau, Fransa prezidenti Emmanuel Macron və Almanya kansleri Olaf Scholz'la telefonla danışıb. Ağ evin məlumatına görə, liderlər Fələstin-İsrail münaqişəsini müzakirə ediblər. Dövlət başçıları İsraili və onun özünü müdafiə etmək hüququnu dəstəklədiklərini bir daha vurğulayıblar. Liderlər tərəfləri mülki şəxslərin müdafiəsi də daxil olmaqla beynəlxalq humanitar hüquqa riayət etməyə çağırıblar. Onlar iki amerikalı girovun azad olunmasını təqdir edərək, digər girovların da dərhal buraxılmasını istəyiblər. Eyni zamanda liderlər regiondakı vətəndaşlarına, xüsusilə də Qəzzanı tərk etmək istəyənlərə dəstək olmağı öhdələrinə götürüblər. Ağ evin məlumatında bildirilir ki, dövlət başçıları Qəzzada fələstinlilərə humanitar kərvanlar göndərdiklərini açıqlayıblar. Ehtiyacların ödənilməsi üçün tələb olunan bütün yardımların təhlükəsiz şəkildə ünvana çatdırılmasına nəzarəti də öhdələrinə götürüblər. Həmçinin liderlər münaqişənin daha da böyüməsinin qarşısını almaq, yaxın şərqdə sabitliyi qorumaq, münaqişənin siyasi həlli və davamlı sülhün əldə edilməsi üçün diplomatik əlaqələr aparmağa davam edəcəklərini bildiriblər. Dünya liderləri ilə telefon danışığı zamanı İsrailə dəstək ifadə edən Kanadanın baş naziri digər tərəfdən də müharibədə həlak olanlara görə ölkəsindəki müsəlmanlara başsağlığı vermək istəyib. Paytaxtdakı məscidə gedən Justin Trudeau burada gözlənilməz vəziyyətlə qarşılaşıb.
O iki yüzlü adlandırılarak əraziden qovulub. Kanada'nın baş naziri Justin Trudeau, İsrail-Həmas münaqişəsində dinc insanların ölümü ilə əlaqədar müsəlmanlara başsağlığı vermək üçün paytaxt Toronto'da getdiyi məsciddən qovulub. Bu barədə yerli kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, insanlar baş naziri ikiyüzlülükdə və Fələstinə qarşı qeyri-obyektiv münasibət sərgiləməkdə ittiham ediblər. Məlumata görə Justin Trudeau məsciddəki çıxışında həlak olanların xatirəsinə görə onlarla birlikdə dua etmək üçün gəldiyini deyib. Ancaq müsəlmanlar onun çıxışına etiraz edərək məscidi tərk etməsini istəyiblər. Hadisənin görüntüləri sosial şəbəkələrdə də yayılıb və ciddi müzakirələrə səbəb olub. Qeyd edək ki, üzləşdiyi ciddi etirazlardan sonra baş nazir məscidi tərk etmə məcburiyyətində qalıb. Belə, ölkədə, eləcə də dünyada baş verənlərə operativ və dəqiq şəkildə çatdırmağa çalışdıq. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.